Ən çox təşəkkür də elə orduya yönələn təşəkkürün böyük bir hissəsi də bu ordunun komandanına, Ali Baş komandana yönəlməlidir. Burada mətbuat, məsələn, belə deyək, müxalifət düşərgəsi biz. İndi biz İlham Əliyevə rəqib olduğumuza görə onun komandasına, onun hakimiyyətinə. Biz də məsələn müxalifətçilərin dilində də daha çox eşq olsun ordumuza, ordumuzun qələbəsidir və ordu Azərbaycan ordusu bu qələbənin təminatçısıdır. Gerçəkdən də ordunun qələbəsidir, elə deyil. Yox, ordunun da komandanı orada. Amma indi məsələn biz müxalifətçilər, belə deyək, 92-ci ilin qələbələrində də birinci növbədə elə Əbülfəz bəyin başçılıq elədiyi Ali Baş komandanın mən xatırlamıram. Bəy, biraz insafsız danışırsınız. O zamanların bilmirəm siz neçə yaşındaydınız. Yox, mən önə çıxarma baxımından deyirəm. Yəni önə çıxarma. Olmuyor bəy. Cəbhə xəbərlərini heç vaxt prezidentə bağlayan xüsusi bir xətt, təbliğat konsepsiyası olmayıb. Olmayıb. Heç Əbülfəz Elçibəyin adı xatırlanmayıb. Əbülfəz Elçibəy elə o boşluğu yaratdığınız üçün Surət Hüseynovda gəlib 92-ci ilin qələbələrini öz adına çıxardı. Bəy, o başqa məsələdir. Burada siz başqa bir Qənaət bəy. Burada siz indi CHP hökumətinin müharibə vaxtı informasiya siyasətində yaratdığı boşluğu ifşa elədiniz.